88'də biz gəlmişik. Ağdamın Erci kəndinə gəlmiş, Mərcili kəndinə gəlmişik. Orada qalmışıq, oturma damlarında qalmışım. 7 uşağım var idi. Oradan da gəlmişik, qaşqınlıq düşüb. Xocarda da gedib, 5-6 ayda Xocarda qalmışım. Oradan da gəlmişim İsmailiyə. İsmailiyədə də 1-2 il qalmışam, qalmamışam, oradan da çıxıb gəlmişam. Bakıya kiralarda qalmışam. Kira keçlərində, evlərində imkanları kimdir? Kira keçlərində qalmışam. Lazım olsa gəlib soruşsa, bilərlər deyərəm. Oradan da gəlmişam, pulumla mal sağmışam. Toyuq təmizləmişam, körək bişirmişam, torpaq almışam. O tərəfə qaşqınlar oradan ərazi ayrılıb. Mən ancaq pulumla almışam. Ermənistandan gələndən mən məskunlaşmamışam. Yeni mayısı deyirlər, nə deyirlər, onu deyə bilmirəm. Yeni yaşayış marşı. Hə, orada yaşayırdıq. Pulla almışam. Oradan gəldirə polis zorakçılığıyla Ələddin adda şəxsdir, Nəzimətdin adda şəxsdir, Şirin adda şəxsdir, Tural adda Kərimova şəxsdir. Onlar kimdir ki? Onlar valla bilmirəm. Onlar kimdirsə gəlib də, onların hesabını alıb da torpağımı aldılar əlindən. Nə qədər isə sot idi torpağınız? 29 sot torpaq idi. 7 uşağımdı, bir də özümündü. Almışam. Pulumla almışam. Nə qədər vermişsin? Nə qədər desən vermişəm. Nə qədər desən vermişəm. Vermişəm. Sayı yoxsan balı çox. Oradan da gəlib bildirər, zorlayıb əlimdən alıbdılar, veribdilər. Ələddin adda bir narkomana veribdilər. Narkoman da neçə nəfər yığıb başına onlara alıb verib. Demək cızdın, nəqdə 3-4 aydır zabor gedir orada. Deyirəm, ev tikirlər, baxmırlar. Heç biri baxmır. Dövlət qoy, mən prezidentimiz bizə o vaxt qərar qoymuşdu ki, Ermənistandan gələnlər harada məskunlaşır, qoy orada məskunlaşsın. Ancaq mən pulumla almışam, Allah rəhmət eləsin. Mən pulumla almışam. Ancaq o gəldi, dedi ki... Aldığınız torpağın sənədi var idi, pulunuzla almışdınız. Bələdiyədən almışıq. Bələdiyədən kağızımız var, almışıq. Ancaq gəldilər, məni o günə qızımı tutdular. Şunu tutdular, körəyə parıb satanda. Boylu qadını, içi gəlinimi görün, navrlara salıbdılar, yıxıbdılar, zor evdən bizi tutub aparırdılar 15-ci bölməyə. Aparırdılar, cəzalandırırdılar, cərməlandırırdılar, mənim da imkanım yox, imkanım olsa mən bu vəziyyətdə yaşayaram. Onlar mənim başıma, ağaclarımı yerindən çıxartdı, polislər çıxartdı, polislərin yanında çıxartdı, məni təqqir edildi, polis bir kəlmə söz demirdi ona, Kəmranın yanında, ondan sonra, İrizvanın yanında. Yerdən çıxardırdı, məni təqqir edirdi, ağacları belə yerindən çıxardırdı, məni bizi götürüb. Bizə necə bir il biz türmə yaşamışıq, biz bir il açıq qapıda yaşamamışıq. Orada bostan eləyirdim, pomidor, xiyar, uşaqlarım çoxdur. Yaşayırdım ki, öz mənsulumla dolanım, toyuq, cücə, saxlayırdım ki, onunla dolanam. İndi haralara şikayət eləmişsiniz? Hər yerə şikayət eləmişəm, baxmırlar. Hər yerə şikayət eləmişəm, baxmırlar. Dövlət qoy, məni məskunlaşdı. Bunlar da disklərimizdir, bir də qatınaməmizdir. Qatınaməm də, bax, o kənddə neçə nəfər qol çəkib, baxın, bax, neçə nəfərin qolu var ki, torpaq bu adamındır. İndi məhkəmə sizi xeyrizə qədər çıxardı. Hə, apresiya məhkəməsi çıxardı. Mən indi nə evinə baxdım? Valla, bilmirəm. Prezident aparatına nə üçün gəldim? Mən də deyirəm ki, deyəm ki, bildirişə gəlmişəm ki, siz bir işi təqqir eləm. Mən də yerənə bilmirəm, dolana bilmirəm. Ondan sonra bir qızımı yoldaşı ölüb, biri boşanıb, mən eləməliyəm. Gəlin, mən bir yol görsək, mən də ondan gedim. Siz dediniz ki, sizi polislər təqqir eləyib, neçənci bölmə dediniz? 15-ci bölmə. Bölmənin şəxsən rəisinə demişsiniz mi bu haqda? Daxil işlər mazinə zəng etmək olmaq? Demişəm, daxil işlər hələ gəlmişəm. Daxil işlər olmayaydı, da biz evdə türmə yaşayırdıq. Yenə bir daxil işlər biraz üstümüzdə nə yazıdırdı. Yoxsa biz qırılıb batırdıq, gün görmürdük. Dediniz, həyat yoldaşımda həbs elədiniz? Həbs elədilər. Bir gün böyün apardılar, körəyə gedib alanda tezdən aparın, bizə bildirməyiniz. Aparın orada 300 manat cərimə elədilər, o da adam zoruna elədim. Dişini tutdular, qızımı gəlib, oğlan orada gəlib zorakçılıq eləyir, Ələddin gəlib zorakçılıq eləyir. Polis ona söz demir, gəlir, Afiz adda Abbasovdur, yoxsa Şahbazovdur, Afiz, müstəndik. Təqdir eləyir. Mənim başıma onlar, ərzələrimizi cizlədilər. Bəlkə də 1000 dənə ərzəmi 15-ci bölmə cizlədi, məni bu günlərə qoydu. Damdan kölə çıxa bilmirik. Necə türmə yaşamışıq biz ilurda. Məni qoymuyuk də kölə. Polislərin yanında mənim ağzımı söylər. Onlar bir kəlmə söz demir. Onlar bir kəlmə söz demir ki, ah, bu keç. Heç polis deyilsiniz. Qeyri bir adamsınız. Yolla geçirsiniz. Baxın, mən təqdir eləyir. Niyə bənə bir cavab vermirsiniz?
kırıldıyıp gülürdüler. Kalkıldıyıp gülürdüler. Ben de pulumla almışım. Ben de balalarım damda. Getirip bir narkoman yığıp oraya. Diğer konşumdu. O benim konşumdu. Aramız 300 kilometredir. Gelsinler mesafeni ölçtüler diyor. Onun orada torpağı var idi.